Salam değerli müştərilər, vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalanda Avpark yaşayış kompleksində 53 kvadrat metrdən ibarət bir otaq, iki otağa düzəlmə mənzildir. Mənzil şəxsi istifadə üçün təmir edilib. Birinci mərtəbədə yerləşir, amma deməli altında obyekt var. Obyektin üstündə. Ev əşyalı və əşyasız formada satıla bilər. Bütün əşyalar daxil evin qiyməti 51 min manatdır. Qiymətə sənədləşmə də daxildir. Əşyalar çıxsa evin qiyməti 47 min manatdır. Əşyasız qiymətə mətbəx mebeli yalnız daxildir. Burada yerləşir mənzilin qonaq otağı. Qarşıda mətbəxidir. Burada hamam tualet yerləşir. Bütün aksesuarları quraşdırılıb. Buradan da keçirik yataq otağına. Burada da yataq otağı yerləşir. Yataq otağının da ölçüsü kifayət qədər iridir. Yataq otağından eyvana çıxışı da var. Mənzil şəxsi istifadə üçün təkrar edirəm, təmir edilib. Və açıqlama bölməsində bütün məlumatlar qeyd olunacaq. Əşyalı 51 min manat, əşyasız 47 min manata təklif edilir. Sənədləşmə daxil. Cüzi endirim nəzərdə tutulub. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə ola bilərsiniz. Bugün bu qədər, təşəkkür edirik. Sağ olun.